Bir insan keçdi bu həyatdan. Daxili zənginliyi ilə nəinki ətrafındakıların, hətta bütün dünyanı heyrətə gətirən bir insan. Azərbaycanın sütunlarını öz siyasəti ilə möhkəmləndirən, dünyanı öz məntiqi ilə lərzəyə gətirən dahi şəxsiyyət. İllərdir əsarət altında qalan milli mənəvi dəyərləri talan olmuş millətin xilaskarı. O dahi şəxsiyyət Heydər Əlirzoğlu Əliyevdir. Həyatını xalqına, onun əmin amanlığına qurban verən bir xadim. İnsan kimi insan, şəxsiyyət kimi şəxsiyyət. Ömrünü Azərbaycan üçün yaşayan dahi. Azərbaycan Heydər Əlirzoğlu Əliyevin şah əsəri. Ümummilli liderin siyasətinin gücü, onun bilik və uzaq görənliyi Azərbaycanın dayaq sütunlarıdır. Həyatını Azərbaycanın digər dünya ölkələrinin sırasında yer almasına həsr etmişdir Ulu Öndər. Onun fəaliyyəti dövründə siyasi sabitlik bərpa olunub, iqtisadi-sosial islahatlar həyata keçirilib. Birinci Qarabağ müharibəsi 1994-cü ildə məhz Ulu Öndərin səyi nəticəsində dayandırılaraq atəşkəs sazişi olan Bişkek protokolu imzalanıb. İqtisadi yüksəlişin ən böyük müqaviləsi olan neft sazişi adlanan əsri müqaviləsi də Ulu Öndərin siyasətinin bəhrəsidir. 70-80-ci illərdə Heydər Əliyevin rəhbərliyi altında təhsilin inkişafına böyük təkanlar verilib. Gənclərin respublikanın hüdudlarından kənarda təhsil almağa göndərilməsi, hərbi kadrların yetişdirilməsi, ölkədə ixtisaslı kadrlar hazırlayan ali və orta ixtisas məktəbləri açılmışdır. Həmin dövrdə SSR-nin 170 qabaqcıl ali təhsil ocaqlarına 15 minə yaxın Azərbaycanlı göndərilmiş, hər il xaricə 800 tələbə yola salınmışdır. Müsahibələrində dəfələrlə vətən sevgisindən bəhs edən Ulu Öndər hər bir vətəndaşın qəlbində özünə məxsus bir yer tutmuşdur. Heydər Əliyevin təhsilə ayırdığı xüsusi qayğı və diqqət bizi uşaqlıq illərindən əhatə edir. Kimsəsiz yetimlər evində böyüyən uşaqlara dəstək olan, onların öz təbirincə desək mənəvi atasına çevrilmişdir. Ədəbiyyat, musiqi, idman və s. bu kimi sahələrdə öz dünya görüşü, savadı ilə qarşısındakı insanların qəlbini fəth etməyə bacarmışdır. Heydər Əliyevin fəaliyyəti dövründə onun sərəncamı ilə bir çox təhsil müəssisələri də yaranmışdır. Heydər Əliyev fəaliyyəti bununla bitmir. İstər uğurlu gənclər siyasəti, istər təhsil quruculuğundakı rolu, istər milli mədəniyyət qayğısı, istərsə də terrorizmlə mübarizə uğrunda apardığı siyasət dünyaya öz möhrünü vurmuşdur. Uğurlu siyasətin, güclü məntiqin, uzaq görən zehninin nəticəsidir ki, bizlər əminaman bir ölkədə təhsil alırıq, çalışırıq və yaşayırıq. Bu güclü siyasi məktəbi keçmiş layiqli davamçısı olan İlham Heydəroğlu Əliyev hazırda dünya liderləri arasında öz dəmir yumruğu, əzimkarlığı və prinsipiallığı ilə Azərbaycan haqqında yeni bir fikir formalaşdıraraq 30 illik müharibəni qazanmışdır. 44 günə dünyanı lərzəyə salan hegemon dövlətləri öz siyasi üstünlüyü ilə mat qoyaraq böyük bir zəfər tarixi yazmışdır. 2003-cü ildən ölkə başçısı seçilərək xalqın etimadını qazanan tarixi şəxsiyyət İlham Heydəroğlu Əliyev nəinki Azərbaycanın tarixini yenilədi, hətta deyərdim ki, bundan sonra hələ 100 illər boyu yazılacaq tarixə çevrildi. İllərdir vandalizmin qurbanı olmuş torpaqlarımızın işğaldan azad olunması üçün öz hərbi siyasi potensialını ortaya qoyaraq xalqına zəfəri yaşadan ölkə lideridir. Fəaliyyəti dövründə tarixi qalibiyyətə qızıl imza atmış cənab Əliyev bununla yanaşı Qarabağ münaqişəsinin və aprel döyüşlərinin də qalib sərkərdəsidir. Siyasi elmlər doktoru, tarix üzrə fəlsəfə doktoru olan cənab Əliyev təhsilə də öz böyük töhfələrini vermişdir. Ölkəmizlə yanaşı digər ölkələrin də fəxri doktoru və fəxri professorudur. Təhsilə, elmə, idmana ayrılan diqqət və qayğının nəticəsidir ki, adı ölkələr arasında ilk onluqda çəkilən Azərbaycan hazırda dünyanın gündəmindədir. Dünya arenalarında ölkəmizin şanlı bayrağını şərəflə dalğalandıran gənclərimiz dövlətin diqqət və qayğısı ilə əhatələnmişdir. Dünya tarixində qızıl hərflərlə yazılmış Azərbaycan adlı ölkənin vətəndaşı kimi bu tarixi canlı görmək, onlara şahidlik etmək, hər iki güclü siyasətçinin dövründə yaşamaq həqiqətən də qürur vericidir. İnanıram ki, Azərbaycanı vandalların işğallarından xilas edən Ali Baş Komandan, Şərq, Qərb, Cənub və Şimaldan hissə-hissə zəbt edilən Azərbaycan torpaqlarını bərpa edəcəkdir. Müəllif, baş redaktor Sona İntizar.